Prezident İlham Əliyev Mikhail İsmailoğlu İsmailovun Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin vitse-prezidenti vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən, Mikhail İsmailoğlu İsmailov Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin vitse-prezidenti vəzifəsindən azad edilsin. Prezidentin digər sərəncamı ilə Bəhram Bəhluloğlu Hüseynov Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin geologiya və geofizika məsələləri üzrə vitse-prezidenti vəzifəsindən azad edilib. Eyni zamanda dövlət başçısı Tofiq Ridvanoğlu Qəhrəmanovu da Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin strateji inkişaf üzrə vitse-prezidenti vəzifəsindən azad edib. Dövlət başçısının başqa bir sərəncamı ilə David Niyazioğlu Məmmədov Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin emal üzrə vitse-prezidenti vəzifəsindən azad edilib. Hər 4 sərəncam imzalandığı gündən qüvvəyə minir. Qeyd edək ki, ötən gün media 6 vitse-prezidentin istifaya göndərildiyi barədə məlumat yaymışdı.